Bilər, o düşməndən mən hər zaman gözləyirəm, onun qanını içməyə mən hazıram. Mənim heç ürəyim soymuyub, mənim uşağımın qanı yerdə. Şəxsən mən o düşmənlərin qanını içəndən sonra deyəcəm ki, oğlum, sənin qisasını aldım. Uşaq böyütmək də asan bir şey deyil, analar bizdən çox-çox yaxşı bilir. Gecəsi, gündüzü olmur, o uşağına tapdığını verir, hansı zillətindən böyüdür. Bugün deyək, əlbət ki, vətən dardadır deyə düşmən qabağına gedib şəhid düşür. Allah sizləri həmişə var eləsin. Allah müzəffər ordumuzu qorusun, sizləri qorusun. Allah polisimizi, asayişimizi qoruyan polislərimizi qorusun. Allah prezidentimizi qorusun, ordumuzu bir daha qorusun, qazilərimizə Allah Teala şəfa versin. Buradan həmişə səsləndirik, hər bütün tədbirlərdə Allah işçilərimizin valideynlərinə sabır versin. Onları məndən yaxşı, bax bizim şəhid analarından, şəhid atalarından yaxşı başa düşən bir də bizlərik. Çünki bizim 15 gün mətn tapılmadı. Mənim ağlıma uşaq deyirəm ki, hər bir şey gəldi, hər bir şey. Olmayan bir şeylər ağlımdan geçidirəm. Bugün biz bu qaradaşı qucaqlayıb, burada tədbir geçidirik, gəlib, fatə verib ağlayırıq, onların heç o qaradaşı da yoxdur. Allah onlara sabır versin inşallah. İnşallah bəlkə ya ölüsü, ya dirisi tapılsın, gəlsin. İnşallah o da olacaq. Çünki 30 il bundan qabaq düşən şəhidlərimiz belə tapılır, bir-bir gəlir. Mən sizlərdən bir şey xahiş eləyəcəm. Vaxtınızı almıram. Ehsanımız var, təhcə mətnin adına deyil.